Dövlət Turizm Agentliyindən verilən məlumata görə, aprelin 28-də başlayan sərgi mayın 1-nə dək davam edəcək. Sərgidə Azərbaycan yeni brendə uyğun dizayn edilən 190 kvadrat metrlik stendlə təmsil olunur. Müxtəlif turizm şirkətləri, otellərlə yanaşı Azərbaycan Hava Yolları və Heydər Əliyev Hava Limanı da sərginin 28 iştirakçısı sırasındadır. Azərbaycan nümayəndə heyətinə rəhbərlik edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengschmidt bildirib ki, yaxın şərq bazarı Azərbaycan üçün xüsusi önəm daşıyır. O qeyd edib ki, Dubay sərgisi yaxın şərq bazarının əsas iştirakçıları ilə əlaqələrin möhkəmləndirilməsi, ərəb turistlərin cəlb edilməsi baxımından əhəmiyyətlidir. Azərbaycanın bu bazara diqqət yetirdiyini vurğulayan Zengschmidt, ötən ildən etibarən regionda iki rəsmi turizm nümayəndəliyimizin fəaliyyətə başladığını bildirib.